vaxtınız xeyir, xoş gördük sizi. Buyurun, sizinlə kurabiye hazırlayırıq. Ürək kurabiyesi. Pavidlarınız varsa, lap yaxşı olar. Bunun üçün bize un, nişasta, şeker kirşanı, xama veya qatıq, yağ ve vanilin lazımdır. 1-2 qaşıq da mürəbbədən istifadə eləyə bilərsiniz. Bütün unu, şeker kirşanını, nişastanı, yağı bir qaba alırıq və yavaş yavaş bunu qarışdırırıq. Yağınız isti, soyuq olmağından asılı olmayaraq bunu qəşəcə əlinizlə ovuşdurun. Üzərinə vanil tozunu da əlavə edin. Və gördüyünüz kimi əlimdə belə iki ovcumun arasında sürtürəm və bunlar belə qəşəcə uyuşur da, belə deyək. Daha sonra üzərinə bütün bu ovxantını bir-birinə yapışdırmaq üçün ya 2 xörək qaşığı xama, ya 60 qram qatıq istifadə eləyə bilərsiniz. Və bunu yavaş-yavaş əlinizlə elə bil ki, birləşdirirsiniz. Hamısı birləşir belə bir hala. Bir dənə paketin içinə qoyuruq. Əlimizlə düzəldək və daha sonra soyuducuda saxlamaq lazımdır. Dərslə o dəqiqə hazırlamaq olmaz. Əlbəttə ki, olar. O sizə əziyyət verər. Amma paketdə belə əlinizlə hamarlayın. Qoyun soyuducuya. Heç olmasa ən azı 1 saat qalsın. 1, 2, 3 saat qala bilər. Daha sonra götürürəm və kağızın üstündə bunu qəşəcə yayıram. Üstünə də bir dənə çalafan qoymuşam. Bu çalafan onun həm hamarlığını saxlayır. Oxlu ilə siz yayırsınız da, yayanda elə bil ki, o elə bil ki, hamarlığını itirir. Amma üstündə çalafan olanda düz alınır. O üst, bu üst yayın qalınlığı nə qədər olsun, ürəyiniz nə qədər istəyirsə. Bir onu yadınızda saxlayın ki, bu qurabiyə belə ovxalanan qurabiyədir. Yəni ki, çox incədir. Və ürək formasında mən kəsirəm bunları. Böyük peçenyələr eləyəcəyəm. Kurabiyələr eləyəcəyəm. Beləcə basırsınız. Kəsdiniz. Artıqlarını indi içindən yığacağım. Sonra o xəmirdən yenə bir də yayıb, bir də forma ilə kəsəcəyəm. Bəzilərinin içini açdım, gördüyünüz kimi. Kiçik ürəkdir. Deməli, böyük ürək, obusun içində isə belə ürək kimi pəncərəsi var. Və onları da tullamıram. Onları da qoyuram başqa bir qaba bişirəcəyəm. Və belə karamel konfetlərim var. Onları da əzirəm. Güllərin ortasına qoyuram. Və gördüyünüz kimi bir dənə orada pəncərə kimi eləmişəm. Daha doğrusu o pəncərələrdən çox idi. İndi yaxşısını danışam, pisini də danışmalıdır da. Mən onları yandırdım. Pavidla sürtüb bu bıçları qoyunca onlar orada yandı. Çünki artıq soba çox istiləşmişdi. Mən gələn dəfə eləyəndə onu göstərəcəyim. Necədir? Bugün tuğladım getdi də. İndi bunları cəmi 7 dəqiqə pişir. Çox tez pişir. Ona görə mənim o karamel qoyduqlarım yəqin ki, 7 dəqiqə yox, 3 dəqiqəyə hazır olmuşdu. Gərək çıxardaydım. Başım qarışdı bu bürsülara. İndi o pəncərə kimi kəsdiklərimin üstünə şəkər kirşanı səpələyirəm. O bürsüləri isə boş qaba qoydum. Hərəsinin üstünə bir çay qaşığı pavidla qoyub, bunları da üstündən qoyacağım. Vəssalam, şit tamam. Bizim gözəl, ləzzətli qurabiyələrimiz hazır olacaq. Necədir? Xoşunuz gəldi, özü də görürsünüz, iri-iri, belə gözəl. Bəs o qalanlar nə oldu? Əlbəttə ki, yanıqları tulladım. Bu bursların üstünə isə şəkər kirşanı tökdüm və yığdım yanına. Görürsünüz, güllərin içində balaca karamellər qalıb. Amma ki, qıraqlarının nə qədər qəhvəyi olduğunu görürsünüz də. Pəncərə elədiklərim karameli isə tamamilə yanmışdı. Videodan xoşunuz gəldi. Xoşunuz gəldisə paylaşın. Abunə olmayanlar abunə olsun. Rəylərinizi yazın. Sizə
Can sağlığı arzulayıram. Süfrəniz ruzi bərəkətlə dolu olsun. Cibinizdəki pulla dolu olsun. Bundan başqa insana nə lazımdır? Can sağlığı. Can sağlığı varsa onlar dolu olacaq. Yox, yoxdursa can sağlığını pulla almaq olmur. Ona görə özünüzə fikir verin. Özünüzü qoruyun. Sağ olun, yenə də sağlıqla qalın. Xudahafiz.